hər günümüzü tarixə yazılacaq kimi gözəl yaşayaq. Tarix səhərlərinizi xoş əhvalla açır. Sabahlarınız hər zaman xeyirə açılsın, gününüz uğurlu olsun. Nazənin, Kərim Abbasov, Şəhanə Yusifova, Kazım Həsənquliyev gələcək və maraqlı mövzular açıldıqca açılacaq. Bizim dənizin suyu aydın və şəffafdır. Birazdan hər şey daxildə. Qaçar da usta, bülbül çarmaq usta, maral qaçar da usta, bülbül çarmaq usta. Niyə məndən küsürsən, dağ çəkirsən da usta, niyə məndən incirsən, dağ çəkirsən da usta. Getmə, getmə maralım, deki dərdin mən alım, gözümə düz baxmasan, gözlərindən saralım. Getmə, getmə maralım, deki dərdin mən alım, gözümə düz baxmasan, gözlərindən saralım. Xeyir olsun, günümüz uğurlu olsun. Allah təala edəsin ki, doğrudan da bu müqəddəs ay Ramazan ayından sonra o qədər Azərbaycanda toylar olsun ki, elə subaylar da desin ki, gəlin ola sanama. Çünki bizim də triomuz Cahan qrupunda bir nəfər subayımız var da, ikisimiz maşallah. Yoxsa hansı subaysınız? Hansı evlisiniz? Aa, mən də bilmirəm. Mənə keç çatır biraz. Mən də bildim bu evli deyil. Allah haqqı ilə bildim. Deyəcəydim, yaxşı onda mənim xırdalanım evli olsun, o gün olsun, toy olsun. Xırdalandan gəlin köçürdə inşallah onun üçün. Necəsiniz? Toruq sabah xeyir olsun. Neçə gündür sizi görmürəm, doğrudan darıxmışam. Biz də Toruq. Bilirsiniz ki, getdik Bodruma, bir çəkilişlər elədik ki, gəl görəsən. Şəkilləri izləyirdik, əyalı idi hər şey. Baxırdınız. Düz az az, amma ki, neyniyim mi? Deyirəm ki, az az görsünlər, intizarda qalsınlar. İnşallah gözəl verişlər olacaq. Özünüz necəsiniz? Yaxşıyıq Toruq, çox sağ olun. Yaxşısınız. Geyimlərimizə görə də xanımımıza təşəkkür edirəm. Xanıma demişdim axı yay gəlir, biraz açıq rənglər, açıq tonlar. Ülviyə xanıma minnətdarlığımızı bildiririk, Brent Karizma dükanının dəyərli kollektivinə. Biz də Ülviyə xanımı salamlayırıq. Bugün bizim doğrudan da verilişimizdə maraqlı qonaqlar da olub keçir. Bugün Alfa Tədris Mərkəzindən də 665 baldan yuxarı aşağı toplayan tələbələr də olacaq ki, doğrudan da bugün çünki bilirsiniz ki, tədris mərkəzləri çoxdur, amma onların çoxsa amma o demək deyil ki, yaxşıdır. Amma ortalığa bir iş çıxardan, bir hansı ki, tələbələrin
öyünən tədris mərkəzləri azdır. Biz də Xəzər olaraq çalışırıq. Heç vaxt yalançı reklamlar və yalançı təbliğat aparmayaq. Çünki bizim Xəzərimizin adına yaraşmaz. Heç bizim öz adımıza da yaraşmaz. Çünki insanları aldatmaq olmaz. Çünki xalqın gözü tərəzidir. Bugün əslində mövzu qoyulanda həm mövzudur, həm də ki mövzu yoxdur. Mövzu ona görə var ki, bugün bizim Xəzərimizin sevilən seriallarından biri olan Ata Ocağının baş qəhrəmanları gəlir. Mən neçə gündür Bakıda yox idim. Düzdür, orada da mən Xəzərə baxırdım. Bizim çiçəyimizin o başlarına baxa bilirdim. Səhər durub öz verilişimə baxırdım, amma axşamlar işim olurdu, baxa bilmirdim. Amma dünənləri də baxdım və doğrudan da fikirləşdim ki, necə də gözəl senaristlər yazırlar ki, insanlar doğrudan da Ata Ocağı bugünləri Azərbaycanda olan bütün bu sosial, yəni ki, ailələrdə olan problemlərin, amma efir qarşısında çıxacaq qədəridir ki, nə göstərmək olar, nə yox. Amma bu problemləri hamısımız yaşamışıq. Hətta bu filmin ilk, necə deyələr o, şeyləri gedəndə, hələ filmdən qabaq teaserları gedəndə, mən özümü gördüm orada. Orada elə bil ki, evladlar gəlir və evladlar gəlir atasına deyə bilmədiyi sözü ürəyində deyir. Və orada bizim Zaurdur da, məncə düz dedim də. Zaur gəlir atasının başına sığal çəkəndə, deyir atasına ki, kəş ki sən mənə uşaqlıqda icazə verəydin, ürəyimdəkiləri sənə çatdıra biləydim. Çünki biz hər zaman valideynlərlə evladlar arasında pərdə olub. Düzdür, o pərdə hərdən götürülür və bu da heç bir yaxşı bir şey deyil. Amma biz elə bir zamanında yaşayırıq ki, bu dəqiqə bilirsiniz ki, internetin, telefonun və o qədər inkişaf edən vaxtıdır ki, valideynlər hər şeydən xəbərdar olurlar. Gəlin elə vaxtı uzatmadan danışdığım Ata Ocağı serialının mehman rolunda olan bizim Respublikamızın əməkdar artistidir. Kazım müəllim Həsən Quliyevi dəvət edeyim. Kazım müəllim, xoş gəlib, buyursun. Bu adətdir əzəvə, önümə tular sənətkar. Kazım mənim, xoş gəlmişsiniz. Xoşunuz olsun. Əyləşin, qurbanım, əyləşin, salamlayın. Əvvəla, hər birinizin sabahınız xeyir olsun. Abadınız xeyir. Mən sadəcə olaraq Xəzər TV vasitəsi ilə, sən dostumuzun, qardaşımızın aparıcılığı vasitəsi ilə bütün dünya azərbaycanlılarını bu müqəddəs Ramazan, Orucluq Bayramı günü ilə sadəcə olaraq hər kəsə can sağlığı, uğurlar arzulayıram. Amin. Allah Teala hər bir kəsi, oruc tutanların hər bir kəsin orucunu qəbul eləsin. Amin inşallah. Yəni müqəddəs bir gündə bu qardaşımızın verilişində inşallah ki, iştirak edirik. Kazım müəllim, mənim sizə o qədər böyük hörmətim var ki, siz bu verilişə gələndə də biz bir 10 gün bundan qabaq söhbət edirik. Əyləşin də qurbanım, əyləşin. İnsan o qədər sənətinə bağlıdır və insan o qədər Azərbaycan xalqını dəyərləndirir ki, dedi ki, mən çox xahiş edirəm, bəzi nüanslar var ki, o yalnız mənim aldığım obrazdadır. O obrazdan sonra mən Kazım müəlliməm, yəni Kazımam, çıxıram, şəhərdə gəzirəm və mən insanların qınaq obyektinə çevrilməyi istəmirəm. Ona görə də Allah sizi var eləsin. Bax, siz o qədər ki, Azərbaycan xalqına dəyər verirsiniz ki, onların gözündən düşməyə qorxursunuz ki, nə mənada ki, hansısa bəlkə bir sujətdə ya da nədəsə bəlkə də obrazdan həyatda tam başqasınız. Ona görə insanlar sizi bax buna görə də sevirlər ki, siz səmimisiniz və hər zaman xalqımıza dəyər veririz, Kazım müəllim. Çox sağ olun, əzizim. Sadəcə olaraq bu istər canlı yayım olsun, istər çəkilmiş, yəni verilişlərin hər birində, xüsusən də canlı yayımda hər şeydə, yəni ehtiyatlı olmaq lazımdır. Kimlərinsə nəyisə cümləni, ifadəni deyərsən, insanların xoşuna gəlməz və sadəcə olaraq nəyisə haradasa qazandığın şeyləri də itirə bilərsən. Ona görə də ehtiyatla. Amma siz böyük sənətkarsınız. Mən inanmıram ki, sizin Azərbaycan istər kinosuna, istər teatrına verdiyiniz töhfələr xalqımız unudar. Bəlkə gənc nəsil biraz gec anlayar. Çünki gənc nəsil bilirsiniz ki, bu dəqiqə internetdən o qədər başlara qarışıb xarici ulduzlara ki, onlar bizim aktyorlarımızı, bizim doğrudan da efirlərimizin bəzəyi olan insanları hərdən birdən unudurlar. Amma sizin bir tərəf müqabiliniz var. Düzdür, o xanımın rolu o qədər negativdir ki, mən o xanımı həyatda, yəni tanrı mənfi rol olduğuna baxmayaraq, bu bir roldur. Amma həyatda o xanım çox kübar, çox gülərüz. Amma bu bir bizim yaşadığımız həyatdır. Bunu biz dana bilmərik, bunlar həyatdan götürülmüş bir
ssenaridir. Çünki biz uydurma bir şeyler eləmirik. Amma fakt bu günləri ata ocağında o xanım sizin sevginizi kazanıb. Amma nə qədər o sevginin qarşılığını verə bilir, verə bilmir. Hələ ki negativdir, hələ ki yəni ki mənfir oldu. İnşallah ki axırı yaxşı olar. Gəlin elə Şahanə xanım Yusifovanı dəvət edib buyursun ata ocağında Nurayr olsun. Buyurun. O mənim canımdır. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Bütün bizi izləyən tamaşaçıları salamlayıram. Qorxa, qorxa. Niyə? Yolda gedirsiniz, Nuray xanım. Sizə deyirlər ki, vay, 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 sən necə qızsan? Çünki bəziləri hərdən birdən filmin içinə girirlər. Oyunla yaşayırlar serialla. Misal üçün yaxınlaşırlar ki... Bilirəm, Şahinə xanımdır, bilirəm. Günahdır, Allaha acıq gedər. Sizin də gələcəyiniz var, eləməyin belə. Mən onlara heç nə deyə bilmirəm. Yəni ki, çox sevinirəm ki, inandırırıq tamaşaçını. Yəni, bu aktyorun, aktrisanın uğurudur, mən belə düşünürəm. Və qoy nifrət etsinlər seriala baxdıqları müddətdə. Əsas odur ki, həyatda özümüzü, Şəhanə, Kazım müəllim və digər aktyorlarımız. Kazım müəllimin ən çox da gümrah qalmağı bizim pop şirələrini içməyini. Çünki pop şirələri doğrudan da biləsiz ki, qazsızdır və içindəki o aloya tərkibin, aloya tədərəncikləri, yəni orijinaldır, yəni ki, yalancı qatılmırdı ona görə. Nuray xan, mən Nuray niyə deyəcəyim siz? Çünki insanlar sizi Nuray kimi tanır. Şəhanə xan desən, bir də özünüz baxırsız mı evdə seriala? Baxıram, əsas ailəm izləyir. Dünən çəkilişdəyik, gecə saatlarıdır. Anam zəng edib ki, çox narahatam. Bir səhnə var ki, Çingiz Nurayı boğur. Ana ürəyidir. Anam deyir ki, Elçində oturub yanımda Elçin əfəndi aktyorumuz. Çingiz rolunu oynayan. Kazım müəllimin oğlunu oynayan. Mama deyir ki, o qədər narahatam ki, balamı deyir, elə bilirəm, orada öldürürlər. Can, o Çingizin o kubik-rubik oynamağı var idi ya, o dəli vaxtlarında. Ay Allah, o qədər ona gülürdüm. Belə-belə deyir, gəlir sizi görür. Mənim bilirsiniz, mən düzün deyim, de etiraf etmişsin. Mənim də atam anamdan ayrılıblar. Düzdür, mənim anam ikinci dəfə ailə qurmadı, Almaniyaya getdi. Yəni ki, bu həyatda bəzi şeylərlə rastlaşmışıq. Yəni, mən deyə bilmərəm ki, 39 yaşımda bunları görməmişəm. İstər özümüzdə olmasa, əmim qızı gildə, bibim gildə, orada, yəni qohumlarda bu, qonşuda da olsa olmalıdır. Amma sizin bugünkü günü oynadığınız rolu o qədər girmiş ki, bu rolu. Mən fikirləşim, həyatda da hərdən birdən, amma Kazım müəllim, mən sizə istəmirəm mehman rolunu. Orada görürüm, dünən baxıram sizə, o danışa bilmirsiniz, gözünüzdən yaş gəlir. Qardaşımız da gəlir sizə etiraf edir, deyir ki, mən özüm elə elədim ki, boynuma aldım hər şey. Mən doğrudan hərdən birdən o kinoya kədərlənirəm. Baxanaq, özümü tapıram, ya da nəsə tapıram orada mən. Mən sadəcə olaraq bu fürsətdən istifadə edib, bu ata ocağının işığına yığışmışıq biz. Bizim üçün böyük bir imkanı, böyük bir şəraiti yaradan Xəzər TV Ata Ocağı serialının kollektivi. Başda İslam müəllim olmaqla. Baş senarist Valeh müəllim olmaqla və onun bütün heyəti... Valeh Əhmədovun saçları da ağarıb. Bütün heyəti. Senari yazmaqda. Quruluşçu rejissor Rüfət Şahbazov, rejissor Misal müəllim, quruluşçu operator Mehdi, operatorlar Emin, bütün texniki heyətlərin hər biri və yaradıcı heyət, Nazim rolunun ifaçı Qurban İsmailov, Həmidə xanım, Rəşid, Elçin, Nadir, Niyaz, bütün bu serialda... Bütün oradakı daha insanları bal əziyyətləri çoxdur. Həmidə xanımın əllərindən öpürəm buradan. Bütün serialda iştirak eləyənlər hər biri. Bu sadəcə olaraq, mən bir şey deyim ki, bu bir əlimizə bir fürsət çıxıb. Bu fürsətdir. Bu fürsətdən də təbii ki, bu Ata Ocağı serialında hər birimiz kifayət qədər maksimum istifadə edirik. Onu Xəzər TV belə bir imkanı, şəraiti yaradıb. Bu sadəcə olaraq həyatda olmuş hadisələrdir. Bu hadisələrin hər birinə senaristlər, bütün hissə-hissə, epizod-epizod, səhnə-səhnə bütövləşdirib və serial formasına gətirib və insanlarımıza, tamaşaçılarımıza çatdırırlar ki, əzizlərim, Nurayla mehmanın getdiyi yolu getməyin. Çünki bu günləri baxın.
Show biznesdə də belə şeylərə allanırlar. Bizim növbəti qonaqlarımız var. Onlarla danışır. Düzdür, onlar həyatda allanmayıblar. Şükür Allah, onların ikisinin də gözəl ailələri var. Onlar ikisi də bugünlər Azərbaycan xalqı tərəfindən sevilirlər. Amma bugün bizim ən böyük problemimiz odur ki, bizim cavan qızlarda show biznesə gəlmək istəyən müğənnilər də, mən bunu deyəcəyəm, bu biraz pis olsa da deyəcəyim ki, biraz heç bilmirlər ki, kişinin neçə yaşı var, yalandan pul tapıb qoyub cibinə biraz pul. Sevgi belə getdi, belə getdi. Yəni ki, yalandan alladırlar və o insanın hissləri ilə oynayaraq, sonra da heç şeyə nail ola bilmirlər. Çünki bu günləri sevgiyə nail olmaq pulla deyil məncə. Düz demirəmmi? Mən çox üzr istəyirəm. Bu Nuray obrazı mənə təklif olunanda mən birinci düşündüm, daşındım. Çünki mənim 26 yaşım var. Fikirləşdim ki, bu kariyeramda yəni biraz mənim üçün təhlükəli ola bilər. Amma bir şuarla fikirləşdim ki, bir şuarı özümə götürdüm ki, misal, mən bu obrazda göstərməklə belə olmaz. Yəni biz bunu maarifləndirmək üçün yeri. Mən oynamasam, o oynamasa, o biri oynamasa, biz bunu çatdıra bilməliyik tamaşaçıya. Bu məqsədlə bu rolu götürdüm mən məsuliyyəti. Hətta mənə deyirdilər ki, biraz çətin olacaq, ha, çox söz söhbət falan. Deyirdim, eybi yox, yəni mən bunu keçim bu mərhələni, qoy tamaşaçı alırsın ki, bu cür insanlardan qorxmaq lazımdır. Şahinə xanım, indiki qonağımızı dəvət edirəm, çox açıq sözlüdür. Xətrini çox istəyirəm, istedadı var, amma o da çalışır həyatda oynamasın. Ola bilər klipdə rola girər, oynayar, ya da ki, hansısa bilməm, serialda çəkilib ya yox, öyrənəcəm. Amma xalq onu niyə sevir? Gəncdir, ailə sahibidir o da, amma sözü həmişə üzə deyəndə ona görə də mənim kimi hərdən birdən böyük problemləri olur, amma problem bizə çox böyük də belə maneçiliyi törədmir. Dostumuz ilk dəfədir mən apardığım verişdə qonaqdır. Kərim Abbasov, dəvət edim, gəlsin, Kərim əyləşsin, buyursun. Can, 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 günü gündə qəşəkdir, can, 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 vakit, gözəlləri gözəli. Xoş gəlmişsən Kərim. Oturum. Ürəyin harda istəyir? Ona görə ki, xanım qırağda oturmağı yaxşı deyil. Xoş gözə gələk, təşəkkür edirəm, hər vaxtınız xeyir olsun. Musiqiçilər, dostlarım. Bizim redaktorun ürəyi getdiyi yuxarıda sərdi. Nə qəşəng giyinib, Murad Boza özünü oxşatdı. Günlərə xanım, bilirik, siz Murad Boza fanatısınız. Allah, giyinirsən, Murad Boza oxşadırlar. Kostüm giyinirsən, deyirlər ki, filan qıcı yox. Or deyirlər, başa Bu rütbə yəni ki... Bu baltalayaram yox. General be, tankın altında general. Ne olur? Tankın o təkərlərin altında ne olur? Tankın altında, təkərlərinin altında... Törtül. Hə, bax, o da zənciri keçərəm üstünüzdən yəni, hə? Bəzilərinə bu ismarış kimi... Batırmaq lazımdır arada, iğnələmək lazımdır. Kərim, bizim seriala baxırsan ata ocağına. Ata ocağına? Xəzərdə baxmırsan, hə? Belə, ya, deyim ki, daim... Daim yox. Yox, amma... Arada... İnan ki, mən 5 gün bu durumda oldum, axşamlar baxa bilmədim, amma evə gəldim, darıxıram. İndi mən necə oldu deyə səni mən qaçırtdım, bala, mən bilseydim ki, sən bilseydin, orada gəlirdim. Mən şey dəyişərdim, biletini dəyişərdim. Əsas odur ki, bugün görüşdük. Gəlin odur. Növbəti qonağımızı dəvət edək. Xanımla neçə illərdir mən dostam, ailəsi ilə tanışam və bilirsiniz ki, Allah Tala heç bir insanın ailəsinə itki üz verməsin, Allah Tala heç kimi qardaş itkisi ilə üzlə qoymasın. Amma bu xanım neçə aylardır efirə çıxmır, düzdür, özü bir veriliş aparır, ora məcburən çıxırdı. Amma sağ olsun ki, sözümüzdən çıxmadı və ilk dəfədir 2 aydan çoxdur fasilədən sonra mənim verilişimə gəldi. Gəlin ilə mahnısı ilə dəvət edir Nazənin xanım Rəhim qızını. Buyursun Nazənin xanım.
Xoş gəlmiş Nazan xanım. Gəlin əyləşin. Mikrofonu qoyun stolun üstə. Necə sayın Nazan xanım? Mikrofonunuz yoxdur, vay, niyə ki? Onda bu ilə danışacaqdır, Nazan xanım, düzdür? Şükür Allah, sabahınız xeyir olsun. Hamınızı salamlayıram, həm ekran başında olanları, həm də ki, təbii ki, Tolikimi və bir də sizin komandanızı xoş gördük. Bugün mənə çıxartdın depresiyadan bəlkə də. Nazan xanım, həyatda insanlar var ki, şov biznesdə. Onlar da rola girirlər və roldan çıxa bilmirlər. Məsəl üçün, bizim Ata Ocağı serialımızın 126-cı məncə, 126-cı seriyasıdır ki, 170 üzrüsü, 170 seriyasıdır ki, amma bu haradasa qutaracaq, 200-250, yəni son olacaq. Bizdə niyə bəzi müğənnilər o rola giriblər və hələ də bu davam edir, bu roldan çıxa, yəni bu obrazdan çıxa bilmirlər? Hər bir mövzuda yəni. Sən söz və bir qüvvət deyim də, bir söz və qüvvət, bu yaxınlarda bir məclisdə idik, bu yaxınlarda deyəndə üzr istəyirəm, müsəlmanın bu yaxını. Bir üç ay bundan öncə gəldi ki, bir xanım müğənni, hamımız da tanıyırıq onu, adını deməyəcəm. Cəmiz sizi çox istəyirəm. Dedim, çox sağ ol, dilindəki mənim olsun, ürəyindəki dözü. Mən də zarafata bir söz dedim. Sonra dedim, səndən bir xaişim var, qurban olma. Heç olmasa, həyatda bircə gün roldan çıxdı. Dedin ona. And olsun Allaha dedim, Pərviz Allah şahididir. Dedim, bircə dəfə roldan çıxdı, ömrü boyu obrazdasan da sən. Güldü, deyir, hə, mən boynumu alıram, mən obrazdayım. Kərim, necə insan səmimiyyətsiz ola bilər? Mən... Kəzim, mən bilmirəm, bu düz həyatdır, mən gedirəm. Mən bəyənmədiyim adamı bəyənmirəm. Yəni, mən onu efirə qonaq gəlsə, mən məcburam. İstər-istəməz o ilə rəftarımı yaxşı eləməliyim. Bu mənim işimdir. Məni burada otuzdurmayıblar ona görə ki, mən öz mənfəətimi güdüm burada ki, bu mənim xoşuma gəlmir, mən mütləq bunu inələməliyəm. Bax, müğənnid də bir-bir müğənnid də xoşu gəlmir. Nə məcburdur bunu toyda nişanda görüb şirinliyi obrazlara girib çıxa bilir ki, insan da obrazda olanda onu tanıyır. Sən necə belə şeylərə baxırsan ki, sən bilirsən ki, bu insan səni istəmir, amma sən istər-istəməz o sənə özünü şirinliyə edir də sənə. Necə deyək? Talik, biz əkizlər bürcüyü də, yəni... Mən də. Biz, ona belə deyirəm. Biz əkizlər bürcüyü, bizi oynatmaq çox çətin. Bizi allatmaq da çox çətin. Yəni, bu mümkün olmayan... Mən inanıram, amma belədir, əllərdir. Yox, yəni ki, nə qədər inansa da, yəni əkizlərin elə bir xasiyyəti var, xüsusiyyəti var ki, onlar quşu göydə vururlar. Yəni, belə bir şey var. Ona görə mən deməzdim ki, o sifət dəyişənlər falanlar, o roldə olanlara Allah canlarına deyməsin. Əsas odur ki, biz həyatımızı düz yaşayırıq, ya roldə deyilir. Səncə, Kərim, Nazənin xanım, bax, indi sizə sual verirəm. Bu günləri dünyadan köçən, yəni çox böyük sənətkarlarımız var ki, xalqın yaddaşlarında ifaları ilə qalırlar. Məsəl üçün, Şövkət Ələkbərova, Rəşid Beyputov, yəni neçə-neçə belə böyük-böyük sənətkarların adını deyə bilərik. İndiki zamanədə, bugünkü 21-ci əsrin şov biznesində olan müğənnilər var ki, bütün günü qalma qalda, insanlar onları görəndə ucaq allergiyalar olur da. Onlar sizcə öləndən sonra yaddaşlarda qalacaqlarmı? Mən deyə bilmərəm o haqda, öləndən sonra yadda qalacam, qalmayacam. Yəni, qalacam, qalmayacam, o artıq mən... Sizi demirəm, onları deyirəm. Amma yəni kimsə... Özünüzü də analiz edə bilərsiniz, mən məsəl üçün yadda qalacam. Amma kimsə qalmaq, bilmək olmur, yəni bilmək olmur, valla bilmək olmur. Bilmək olmur, Nazan xan, bilmək olur, bilmək olmur. Bu dəqiqə zövqlər o qədər dərəcədə dəyişib. Valla, mənə elə gəlir ki, bu mənim təbii ki bu dünyada insanlar, o dünyaya gedənləri bu dünyada da elə qalma-qallı insan kimi yadlarında qalacaqlar. Yəqin ki, belə yadlarına salacaqlar. Başa düşdüm. Onda gəlin belə edək də, mən redaktorumuzdan xayiş eləmişdim, bu haqda mənə məlumat verməyib. Bu da mənim çox böyük səhvimdir, amma mən bir şeydə çox bugün səhvim yoxdur ki, mən bilirəm ki, bugün doğrudan da ölməz sənətkarımız və Azərbaycan istər kino sayəsində, istər teatr sayəsində çox böyük zəhməti olan insan, Respublikamızın xalq artisti. Bugün yaşasaydı, düz 70 yaş tamam olurdu. Fuad müəllim Poladovun bugün doğum günüdür. Özü yoxdur. Mən düz 2 həftə bundan öncə ona veriliş həsrlədiyi burada və doğrudan da mən belə insanların həyatdan tez köçməsinə çox kədərlənirəm. Çünki hər zaman dürüstlüyü ilə, əyilməzliyi ilə, dövlətə, dövlətçiliyə, xalqına sədaqətliyi ilə yadda qalacaq bir isimdir. Gəlin, Fuad müəllim haqqında qısa bir sujetimiz var. Baxaq, sonra söhbətimizi davam edəcəyik.
öləndə bir küncdə xısın-xısın ağlayacaqsan sən. Kimin xarabasında bir damla yaşa dönür düşəcəyəm gözündən. Ağla heyranım, ağla. Ağla qurbanım, ağla. Evdə qonaqlar olsa çıxıb eşiydə ağla. Gözlə hamı gedəndə yorğan döşəydə ağla. Əzbər qalmaq istəyirəm kiminsə yadında. Bəyənilmək, sevilmək istəyirəm. İstəyirəm dəlicəsinə. Şair kimi yox, yaddan çıxmayacaq bir şeir kimi. Doğrudan da şair kimi yox, yaddan çıxmayan, dillər əzbəri olan bir şeir kimi qalmaq istəyirdi. Amma həyat acımasızdır, Kazım müəllim. Həyat... Bəli, bəli, buyurun. Böyük sənətkarımız həqiqətən də həm aktyordu, həm dostuydu, həm yaxşı atıydı. Yaxşı münasibətimiz vardı, Allah rəhmət eləsin. Bu epizodlara baxırdım, 15 il bundan əvvəl tarixə getdi xatirələr. 2003-cü il may ayında Türkiyənin Trabzon şəhərində Qaradəniz sahilli ölkələrin teatr festivalı idi. Bizim Akademik Milli Dram Teatr da həmin o festivala dəvət almışdı. Shakespeare-in Hamlet əsəri tamaşaya qoyulmuşdu və tamaşanın quruluş rejissoru, bizim indiki teatrımızın direktoru, bədii rəhbəri, xalq artisti Azərbaycan Nemətovun quruluşunda Hamlet tamaşası ilə biz Türkiyənin Trabzon şəhərində olduq. Elə oldu ki, may ayının 24-də Qaradəniz sahilində, elə o ləpə döyəndə, xudmanı bir elə açıq havada bütün kollektiv, yəni nə qədər getmişdi heyət, orada 55 illik yübləyə, yəni 55 yaşını qeyd elədik. Amma həmişə arzusu idi ki, ona deyəndə deməsinlər ki, o Rus Dram Teatrının aktoru. O həmişə deyirdi ki, mən Azərbaycan Dram Teatrının aktoruyam və doğrudan da, Kazım müəllim, insan özünü rahat bildiyi yerdə çox rahat olur. Yəni, insan öz yuvasında, öz əhatəsində sevdiyi insanlar olanda rahatçılıq istəyir məncə. Fuad müəllim də məncə öz sükutunu, öz gözəlini ilə o Dram Teatrında, Dram Teatrında tapırdı deyə ki, başqa yerdə o biraz özünü başqası kimi, yəni yad kimi hiss edirdi. Amma düzdür, bizim də Rus Dram Teatrının rəhbərliyi, Ədalət müəllimdir, buradan salamlayıram, çox yaxşı bir insandır. Hər zaman Azərbaycan teatrına və mədəniyyətinə qulluq edən insanlardır. Amma həyatdır bu. Baxın, insan həyatdan getdi, onun haqqında bugün danışırıq. Amma bugün həyatdan gedən o qədər tanınmış aktorlardan hesab edilir, rejissorlarımız var ki, Abbas Mirzə Şərifzadə, Adil İskəndərov, Aydın Dadaşov, Cəmil müəllim Quliyev, Ramiz Həsənoğlu, görkəmli vətənə millətini sevən rejissorlarımız var. Amma bizim çox həyiflər olsun ki, Rüstəm İbrahimbəyov kimi də rejissorlarımız var ki, bu günləri bəlli olmayan bir yerlərdən, bilinməyən bir yerlərdən, istər Azərbaycan xalqına xəyanətdə, istər Azərbaycan xalqının çox keçmişi yox, 15-20 il bundan qabaq Xocalını unudub da, ermənini çox məlahətli, çox mehriban bir insan kimi qələmə verib, Azərbaycan xalqının amma yadlarından çıxıb ki, əskərlərimiz o şəhid evladlarımızı qucağına alıb ağlayanda və hətta Azərbaycanda sorğu keçirəndə ki, əgər əlimizdə imkan olsa atom bombası atardız mı Ermənistana? Dilər yox, çünki orada körpələr var. Belə bir mərhəmətli xalqa hansısa diasporaların, hansısa qurumların pulu ilə devləti pisləmək, devlətçiliyi pisləmək, Azərbaycan xalqını pis qələmə verməyi bir kinoda nə qədər də ayıb və nə qədər də məncə çox pisdir yəni bu. Çünki ona, bilmirəm, necə deyim, yaşda çox böyük insandır. Bəlkə yaxşı işlər görüb, amma bu günləri Moskvada
Qafqazın üçlüyü adlı bir film çəkmək və orada Azərbaycanı qəddarcasına göstərmək ki, güya ki, erməni Azərbaycana gəlir və Azərbaycanlılar onu döyür, işgəncə verirlər. Yəni, ermənilərin elədiyini tərsinə bizim boynumuza qoymaq, məncə, Rüstəm müəllimin ailəsinə də çox ayıb olsun, çünki onun evladları bilirlər ki, yəni, bu döyür. Allah bizim devləti qorusun, Allah bizim xalqımızı qorusun ki, doğrudan da satqınlardan hər zaman uzaq olaq və müstəqil Azərbaycanımızı hər zaman qoruyaq. İndi isə biz reklamlara bağlanırıq, reklamlardan sonra burada olacaq. Bir salam göndər. Çətindir başa düşmək məni Nə qədər gözləmişəm mənə geri dönməni Bu qədər mi çətindir başa düşmək məni Nə qədər gözləmişəm mənə geri gəlməni Mənə maraqlıdır ki canım kim sevdi səni Mənim kimi dəli ah mahnılar qoşdum adına Heç mi düşmədim yadına Bircə dəfə səbabına bir səlam göndər Mahnılar qoşdum adına Heç mi düşmədim yadına Bircə dəfə səbabına bir səlam göndər Başa düşmək məni Nə qədər gözləmişəm mənə geri dönməni Bu qədər mi çətindir başa düşmək məni Nə qədər gözləmişəm mənə geri gəlməni Mənə maraqlıdır ki canım Kim sevdi səni Mənim kimi dəli ah Mahnılar qoşdum adına Heç mi düşmədim yadına Bircə dəfə səbabına bir səlam göndər Mahnılar qoşdum adına Heç mi düşmədim yadına Bircə dəfə səbabına bir səlam göndər Salam, xeyirli olsun, yeni, yeni mahnıdır. Kimədir sözləri, musiqisi kimə aid? Dostumuza, ayıta dostumuzun adı yadından çıxdı. Evet, dostumuzun adı yada gəlməcəm, bax bizim sən... Alfa Tədris Mərkəzində oxuyan abituriyyətlər heç nəyi yaddan çıxarmırlar. Çünki onların zəkası və biliyiləri o qədər tez qavrayırlar ki, bəli Nazər xanım. Mən də bayaq... Sən də ki, mənə şey eləməsən, yəni sən də tolik olmarsan. Mən ilk oxuduğum mahnının sözləri... Bəlkə ola bilər, üz istəyəm, bəlkə ola bilər ağzı moruşdur, yaddaşım zəifdir. Allah qəbul edir. Ezo ki, keçərlər sənəcə. Öldürmüsən, sən də. Mən bayaq oxuduğum mahnının sözləri elə Xəzər Televiziyasının əməkdaşı bizim sevimlimiz Şəhənə xanımın sözləri idi. Musiqisi Ruslan Səfərovun. Çox sağ olun. Sizdən pop şirələrindən düzü Kərim Orucdur. Nazirə xanım pop şirələrindən üçün qonaqlarla bir yerdə. Amma mən tamaşaçılarımıza demək istəyirəm ki, dünəndən də deyirəm. Bax, bugün Alfa Tədris Mərkəzinin heyəti və onun uğurlu abituriyentlərindən bu gün qonaqlarımızdır. Mən istəyirəm ilk öncə əməkdən öncə sənət xadimi, hər kəsin sevimlisi, hər zaman hörmət elədiyimiz və şükürlər biliyinə, savadına şübhəsimiz olmadığı
yaşadığı Orxan müəllim Fikrətoğlunu salamlayayım. Çünki Alfa Tədris Mərkəzinin təmsilçisidir. Orxan müəllim, xoş gəlmişsiniz. Filial müdürü Rizvan müəllim Məmmədov. Rizvan müəllim, xoş gəlmişsiniz. Və bu illəri 665 bal toplayaraq öz uğurunu yenidə göstərdi ki, Alfa Tədris Mərkəzi bax belə uğurlu simaları tanıtdırır. İbad Aslanov, xoş gəlmişsiniz. 662 bal toplayaraq Aysun xanım Hümbətova da bu illəri arasında çatdı və ailə məktəbə daxil oldu. Xoş gəlmişsiniz. Orxan müəllim, təhsil və Alfa Tədris Mərkəzi haqqında bizə qısaca da olsa məlumat verərdiniz. Mən o məlumatı verməmişdən qabaq, icazə versəyiniz, Cümhuriyyət gəlir, bayramı gəlir qarşıda və Cümhuriyyət bayramı ilə bütün dövlət əxlaqında və dövlət başında olan azərbaycanlıları təbrik edim. Niyə görə mən Cümhuriyyətin 100 illiyi ilə başladım? Çünki əslində Aysunu da, İbadı da yetişdirən məhz o 100 illiyi Cümhuriyyət təfəkkürüdür, dövlətçilik təfəkkürüdür. O ki, qaldı təhsilə, ümumiyyətlə Azərbaycanda təhsil islahatları və ümumiyyətlə təhsil ən mühüm sahədir və Alfa Tədris Mərkəzi də bu mühüm sahədə bir balaca da olsa, yəni qatqısı varsa, yəni xeyirli tərəfə, məncə mən özümü və digər Alfanın təmsilçiləri özünü xoşbəxt sayır. Çünki gələcək məhz İbadın və Aysunun çiynindədir və onların təhsil bacarığı, onların ümumiyyətlə dünya dərki, təfəkkürü Azərbaycanın gələcəyini müəyyənləşdirəcək. Bu qədər, mən çox danışmaq istəmirəm, çünki məlumatlar çoxdur, məlumatlar verməliyik bizim rəsmi. Rizvan müəllim, Tədris Mərkəzinin yaz qəbul nəticələri bu il üçün necədir? İndi iki nəyə abituriyentləri görürük burada, amma qalanların haqqında siz məlumat verin. Təbii ki, biz bu nəticələri qısa bir müddət ərzində yox, bir və yaxud da daha geniş zamanda iki il ərzində əldə eləmişik. Tədris Mərkəzimiz 5 il ərzində fəaliyyət göstərsə də, abituriyentlərimizin bu nəticələri təcrübəli peşəkar pedagoji heyətimiz tərəfindən reallaşıbdır. Nümunələrimiz, canlı şahidlərimiz yanımızdadır. Bu uşaqların simasında mən bütün valideynlərə, əməyi keçən bütün ona, o uşaqlara dərs deyən pedagoji heyətimizə, iştirakçılara, hər kəsə öz təşəkkürümüzü bildiririk Alfa Tədris Mərkəzi adından. İnşallah uğurlarımızın davamı gələcək. İnşallah. Bu hələ ki bizim ilk yaz qəbul nəticələrimizdir. Bildiyimiz kimi Dövlət İmtihan Mərkəzi və Təhsil Nazirliyi bu il abituriyentlərimizə iki dəfə qəbul şansını veribdir. Yay qəbul nəticələrimiz bundan daha yüksək olacağını daha ümidliyik. İnşallah, məncə doğrudan da gerək hər zaman irəliləyiş olsun. Ola bilər bugün bir az az bal toplanmışsan, qapanmaq lazımdır. Yenə də oxu günən, oxu və istədiyi və mütləqdəki nail olacaqsan. Necə ki, İbadla Aysu da oldu. İkisinizə də sual verəcəyim. Birinci xanım qoy, cavab versin. Siz bu yüksək nəticəni necə əldə etdiniz? Bir il hazırlaşdım. Yəni, çox mövzuları bilmirdim, sıfırdan başlayırdım. Gözləmədiyim nəticə oldu. Müəllimlərin hamısına təşəkkür edirəm. İnşallah, ikinci imtihanda daha yüksək nəticə əldə edirəm. İnşallah. İbad? Mən ilk növbədə balıma görə Allaha, sonradan valideynlərimə, sonradan müəllimlərimə, sonradan Alfa Tədris Mərkəzinin heyətinə təşəkkür edirəm. Və bunu əldə etmək üçün nə çox əziyyət çəkmək və yaxud da ki, o demək deyil ki, bütün gün istirahət edirdim. Yəni, orta əmək sənin nəticən göz qabağında olacaqdır və Dövlət İmtihan Mərkəzinin bizim üçün yaratdığı ikinci şansdan istifadə edərək, ümid edirəm ki, yay imtihanda daha yüksək nəticəyə əldə edəcəyim. İnşallah, məncə də insan istədiyi zaman hər bir nöqtəsində, yəni istədiyinə çata biləcək qədər. Orxan müəllim, necə fikirləşirsiniz? Yax, Abadan kənd üstüsündən bilinər. Mən Alfa Tədris Mərkəzi haqqında nə danışsam da, Aysu ilə İbad faktı artıq bu kəndin üstüsüdür. Və onlar təkcə bu İbad və Aysu deyil, sadəcə biz ikisini dəvət etdik. Bir çox insanlar, tələbələr, şahidlər yüksək bal toplayıblar və biz əminik ki, İbad da Aysu'dan 700 bal toplayacaq. Çünki onlar ona layiqdir. Biz öz daxili atistasiyamızda hiss edirik ki və bilirik ki, onlar daha yüksək qiymətlərə layiqdirlər. Sadəcə həyacan filan faktorlar var və mən əminəm ki, bu insanlar ixtiralar eləyəcəklər, bu insanlar Azərbaycanın gələcəyi müəyyən eləyəcəklər. İnşallah. Rizvan müəllim, bax biz hər dəfə Alfa haqqında danışanda çox zənglər gəlir bizə. Soruşurlar ki, Alfa Tədris Mərkəzində təhsil almaq istəyənlər nə etməlidirlər? Ona görə sizləri dəvət elədik ki, bugün tamaşaçılara, valideynlərə məlumat verəsiniz. Təbii ki, Alfa Tədris Mərkəzinin abituriyent hazırlığı xidmətindən faydalanmaq üçün
vaxtaşırı elədiyimiz kampaniyalar, güzəş və endirimlərdən faydalanmaq gərəkdir. Bunun üçün bu ayın sonuna qədər qüvvədə olan 20% endirim kampaniyamızdan faydalanmağa tələssələr itirməzlər deyə düşünürük. 8, 9 və 10-cu sinif hal-hazırda oxuyan şagirdlərin valideynləri şəhərimizin müxtəlif ərazilərində yerləşən filiallarımızla əlaqə saxlayıb, ixtisas qrupları haqqında ətraflı məlumat alıb, aylıq ödənişlər, dərs saatları, dərs cədvəli, pedagoji heyət və s. ətraflı məlumat üçün yaxınlaşıb filiallarla görüşüb. Biz əmən, bugün neçə filialımız var? Nərimanov İnşaatçıları, Xırdalan, Biləcəri, Masazır. Bəli. Yəni, bugünləri bizim 5 filialımız varsa, bəli, deməli, Sumqayıtda yaşayan da abituriyentlərimiz, istər Sulutəpədə, ya da ki, məsəl üçün, indi inşaatçılarda varsa, deməli, yasamal ərazisində olanlar. Amma belə baxanda, şəhərin hər bir tərəfindən var və istədiyi vaxtı gələ bilərlər, qəbullara yazıla bilərlər və nəticə, baxçamız da var, baxça xidmətimiz də var, çünki... Bəli, baxça xidmətimiz Biləcəri və Masazır filialında var, hal-hazırda fəaliyyətdədir. Hansı ki, bu filialda zaman-zaman, yenə bayaq qeyd etdiyim kimi, yay endirim kampaniyaları var. Yerində valideynlərin daha real qiymət verməsi üçün tanış olmaları daha uyğun olardı. Yəni, gəlib şəraitə baxsınlar ki, baxçanın şəraiti necədir. Özür, mən bilirəm ki, ən son texnologiyalar, o kamera xidməti də var ki, valideyn evdə oturub, həm istər şagirdin, yəni abituriyentin, həm də balaca evladının oradakı günlük rejimini vaxtı-vaxtında yatıb durmasını, orada hazırlanan gigiyenik yeməklər, uşaqlar üçün. Orxan əlim, siz elə bir insansınız ki, sizi nəyəsə vadar eləyib didizdirmək olmaz. Allah təala sizə can sağlığı versin, nəvələrimiz doğulu olsun, böyüsün, yəni getsinlər elə bizim bu alfaya. Orxan mənim, nə demək istəyərdiniz? Bax, burada hindi bizə baxan çox sayıda tələbələri hansılar ki, ola bilər ki, qorxurlar getsinlər ki, ay nə bilim, birdən az bal toplayaram, gedərəm. Bax, xanım bir ildə 662 və sıfırdan. Bu, elə bir birinci sinifə təzdən gedib və nailiyyət qazanmaq kimidir. Nə demək istərdiniz baxan bizim gənclərə? Sizin sualınızda artıq cavab var idi. Mən özümü dəvət eləyəndə ki, bu şirkətin simansı ol və mən təbii ki, araşdırmalı idim. Çünki mən bugünə qədər vicdanımın əleyhinə gedməmişəm və özüm araşdırdım, müəllimlərlə danışdım. Mən özüm öz təfəkkürümdə onları attestasiya etdim. Sonra tələbələrlə, şagirdlərlə görüşdüm. Sonra müəllimlərlə və daha yüksək, yəni müəllimlərin daha yüksək təmsilçiləri ilə də söhbət etdim və anladım ki, bu insanların bir təmənnası var, xalqa xidmət və həqiqətən də təhsilin inkişafı. Təhsil də mənim çox yaralı yerimdir, təsəvvür edin, illərlə mən təhsil haqqında qanunun qəbul olunması haqda publisistik yazılarım olub. Ümumiyyətlə, təhsil, dərsliklər xüsusilə məni çox narahat edir, dərsliklərdə problemlər bugün də var təəssüf ki. Və bunlar və genə də müəyyən düzələn və düzələsi işlər var, amma bunların alfiyaya və bugünkü verilişə dəxli yoxdur. İnşallah. Və mən əminəm və valideynlərə də üzümü ona görə tuturam və tövsiyə edirəm ki, burada birinci növbədə bilirsinizmə, vətənpərvər insan yetişdirirlər. Və burada bu ibadı və aysunu və onların timsalında bütün şagirdləri sevirlər, bilirsinizmə, mühümü budur. Sevirlər və vətənpərvər insan yetişdirirlər. Özlərinki kimi, evlatların kimi orada. İzvam əlim, siz nə demək istəyərdiniz bizim abituriyentlər, kanslılar ki, bax, bugündən gələcəklər və sabahdan başlayacaqlar sizin Alfa Tədris Mərkəzinin tələbəsi abituriyenti olmalı? Mən üzümü buradan efirdən tutub bütün valideynlərə onu demək istəyərdim ki, tədris mərkəzləri içərisində öz sözünü demiş, özünü sübuta yetirmiş olan Alfa Tədris Mərkəzimiz bütün xidmət sahələri ilə sizin xidmətinizdədir. Qürurla sizə xidmət etməyə tam hazırıq. Yenə qeyd elədiyimiz kimi şəhərin müxtəlif ərazilərində istər abituriyent hazırlığımız olsun, istər baxça xidmətimiz olsun. Yəni, bundan da əvvəlki efirlərimizdə, Orxan Məmnən bir yerdə çıxışımızda qeyd eləmişdik ki, bizim tədris mərkəzimizdə bütün yaş qruplarına xitab eləyən xidmətlərimiz mövcuddur. Onun üçün filiallarla əlaqə saxlayıb yerində tanış olmaları daha uyğun olardı. Çox sağ olun, minnətdarlığımı bildirirəm sizə ki, vaxtımızı ayırıb hər dördümüz də gəldiniz. Yəni, əsas da Orxan müəllim, Rizva müəllim, sizə də uğurlar. İnşallah istədiyiniz nəticəni əldə edərsiniz. Biz isə mütəmadi olaraq ay ərzində yenə də dəvət edəcəyik, gələrsiniz, yenə də bizim valideynləri məlumatlandırarsınız. Çox sağ olun, amma demək istəyirik, biləsiniz ki, hələ may ayının axırınacaq 20% endirimdən istifadə edib siz də evlatlarınızı Alfa Tədris Mərkəzində gözəl
gözəl və peşəkar müəllimlər tərəfindən hazırlıqlarını icra etdirə bilərsiniz. Bax belə. Nazar xanım, o gün olsun oğlunuz və sizinki də ikisinizinki böyüsün. Amin. Allah sizə getsinlər. Bizim maraqlanıram, bayaqdan baxıram mən, deyirəm görəsən. Birinci sinifdən yoxdur. Va, bağçılarda var. Birinci sinifdən hələ yoxdur, amma inşallah olacaq. O qədər inkişaf edib ki, amma bir tamaşaçılara demək istəyirəm ki, bizim efirimiz canlı yayımladığı üçün 404-31-15 telefon nömrəmiz var. Siz də zəng vurub bizim həm aktorlarımıza, həm də ki qonaqlarımıza suallarımızı verə bilərdiniz. Amma gəlin keçək, bizim 5 sualımız var. Varmı 5 sualımız? Nazənin xanımın 5 sualına gəlin, ekranlara gəlsin. Nazənin xanım, 5 rəqəmdən birini seçin. Elə 5-i seçimdir. Neçənin? 5-i seçim olur. Elə 5. Əl açın. 5-ci sual gəlsin. Vay, vay, bu da sualıydı. Bugün Nazənini kimlər həzm edə bilmir? Nə bilim valla, orucluq aydı Allah, hər kəsi islah eləsin indi, həzm edə bilənlər də var, həzm edə bilməyənlər də var. Nə deyim mən, Aytolik? Nazan xan, sizi həzm edəməmək, düz hər bir müğəndin öz sevməmək insanları var, çünki siz rəqibsiz bir-birimizə, həssadakı xanımlar, aktorlarda da bu var, kəsin mənim, düzdür. Çünki bir aktor, obursa aktorun uğurunu sevə bilməz. Müğəndilərdə bu çoxdur. Biz həyatda, səhnədə, yəni aktoruq, müğənniyik. Amma həyatda isə Allah Taalanın yaratdığı bəndələrik. Hər bir bəndə dərs keçmirəm. Ən ali kitabda yazılıb. Hər bir bəndə öz Allahın tanımalıdır. Allahın tanımalıdır. Mərhəmətli, imanlı olmalıdır. Atdığı addıma, dediyi sözə cavab deyək olmalıdır. Və salam. Hesabat var, Bəli. Hesabat var, Mən hər dəfə deyirəm ki, səhərdən axşama qədər özüm-özümə hesabat verir. Və hər bir insanda Allah qarşısında hesabat verməlidir ki, mən xanımın xətirinə dəymişəm. Əstəğfirullah. Hə, Nazənin xan, niyə? Axı, niyə? Nə bilim, heç nə deyə bilmərəm. Bəlkə, nə bilim, nə oxuyuram, indi özündən demək olmasın. Bu dəqiqə hamı danışır, mən heç vaxt demirəm elə sözü. Nazan xanım, yoruldunuz qalmaqallardan. Tükəndiniz, insan o hərdən birdən tükənir bəzi şey. Mən heç vaxt qalmaqal eləməmişəm, bilirsiniz. Eləmərəm də, mənə yaraşmaz. Amma insanlar var ki, sevir də belə şeyləri. Mənə aidiyyət yoxdur. Mən həmişə mahnılarımla gündəmdə olmuşam. Bunu hər kəs bilir. Həzm eləməmək sözünə də bir cavabım bu ola bilər ki, ola bilsin ki, bəlkə mən nə oxuyuram, İndi bu tərif üçün demirəm, amma bunu mən deməliyəm də. Nə oxuyuram buyum? Reallıq deyə aktuallıq bir şeydir ki, nə oxuyuram tutur, bəlkə də bu ona görə. Bu sizdə əminliyi gətirmir ki, özünüzə bundan sonra nə oxuyuram tutacaqdır? Yox, yox, əstəğfurullah. Bəlkə də nə bilim, mənim qədər studiyalarda yatan müğənni yoxdur. Buradan çıxacağım, yenə iki mahnım var, yeni mahnı. Gedəcəm. Yenə Cəfar Musayevin gözəl bir illərdən sonra bir mahnısı var. Buradan salamlayırıq o gözəl dəyərli insanı. Nazan, fikirləşmişsiniz ki, yetərin qədər tanınmaq, sevilmək, toylarda olmaq kifayət etmir. Nazənin sevənlər haçan Nazənin xanımın afişalarını görəcək ki, istər Heydər Əliyev sarayında, istər Yaşıl Teatrda ki, orada hesabat konserti verəsiniz. Çünki insanlar toy başqa bir şeydir. Amma bilet alıb sənin konsertivə gəlmək və onu anşlaqla insanlara təqdim bu tam başqa bir şeydir. Mən əslində, əgər bu başımıza gələn hadisə olmasaydı, mənim başıma gələn hadisə, Pərviz Allahın şahididir, hətta mənim icazəm də alınmışdı, vaxtını da təyin eləmişdik Yaşıl Teatrda. Bu il inşallah sevinirdim ki, Lamiyyə xanım da sağ olsun, dedi, sənə kömək eləyəcəm. Elə, biz istəyirdik, bu il Allah qoysa eləyək bu icazı da alınmışdıq konserti. Elə oldu ki, qardaşım rəhmətə getdi və mən tamam o ruh aləmim pozuldu mənim, Zolik. Mən özümü toparlaya bilmərəm, düzünü deyəcəm. Yəni, mən bugün efirə və Tolika böyük hörmətim olduğundan gəldim verilişə.
Amma hələ o, yəni o özümdə o güvəni tapa bilmirəm ki, düzünü deyəcəm. Bəlkə də indi biraz zaman lazımdır. Hər şey zaman həll eləyir. Bu düzələcək. Amma yəni bizim icazəmiz də alınmışdı, vaxtını da bilirdik, haçan eləyəcək. İnşallah. Hətta Coşqun Sadıxovla ansambl danışmışdıq ki, hər gün harda biz bu Oruclu bayında oturub məşq eləyəcək mahnıları artıq seçmişdik. Amma inşallah əgər biraz özümü toparlaya bilsəm, çox, yəni Pərviz də çox istəyir ki, biz başlayaq. İnşallah. Həm rayonlardan başlayacaq, amma Yaşıl Teatrda bu illəri inşallah Allah mənə biraz güc versin. Fikrimiz var. İnşallah. İcazə də almışdıq, vaxtında təyin eləmişdik. Qismət olmadı, bu ildə mənə qismət olmadı. İnşallah ki, görək daha həyatda yaşayarıq və inşallah da ki, sevənləri sevindirəriz. Kərimin 5 sualından öncə istəyirdim bir, gəlin əslində o sujeti verək. Siz bilirsiniz ki, biz bu yaxınlarda Bodrumda olduq və orada bir həftə boyunca çəkilişlər elədik. Çünki bu yay Xəzərimizdə çox isti olacaq. Necə isti olacaq ki, hər kəs Xəzərin sahilində özünü o qədər rahat hiss edəcək ki, bizim verişlərə baxıb. Bizi də göndərdilər ki, gedək maraqlı verişlər çəkək. Biz də getdik Niyəm Salami ilə Samir Piriyevin məskənlərinə, məkanlarına. Orada bir açıqlaması oldu. Kərimlə Niyəm bilirsiniz ki, danışmırdılar. Gəlin birinci Niyəmin bu barışığa münasibətini bilək. Biraz mən belə deyim də, biraz tez özümdən çıxanam. Çılğınam. Ona görə də bir-iki dənə ərə oldu ki, arada söz aparıb gətirənə Allah canlarını sağ eləsin. İndi onlar özləri qıraqlıqda qalıblar. Bayaq özün adını çəkdim sən onu. Mən deyərəm adını, onu görə demədim. Mən deyərəm. Yox, deməyəcəyim, yox. Deməsən də bir şey olmayacaq, yəni ki... Niyə məhz, mən sizə bir söz deyim ki, niyə məhz bütün bu qalmaqalların ortasında Rəhim Rəhimlinin adı çəkilir? Bax, bugün Aygün Kazımova ilə Röyanın arasında Rəhim Rəhimli oldu. Bir ara Röya ilə Erer konsertləri sonra ayır oldu məncə də. Yəni ki, niyə məhz bu figur, yəni ki, bu persona, Rəhim Rəhimli çalışır ki, məsələn, mənə də bir ara problemi oldu, telefonda həll elədik və mənə dediyi sözü indi mən ona efirdən deyə bilirəm ki, bir ara mənə ibrət göstərdiyin prodüsorla Aygün xanımın işbirliyi qutardı. Amma mənə onu ibrət göstərdin ki, Tolik, sən bugün prodüsor deyirsən, baxmayaraq ki, mən 16 ildə, 16 ildir prodüsorluq edirəm və dövlət tədbirləri təşkil etmişəm. İstər Gəncədə, istər Dağıstanın əməkdar incisində işləyəm mən. Yəni ki, mən bu adları özümdən götürüb burama yapışdırmamışam. Amma bugün sən dediyin dostumuz mənə dedi ki, Tolika özü-özünə prodüsor deyib. Prodüsor Şahindir ki, Aygün xanıma Crystal Hall'da konsert edib. Aygün xanıma Crystal Hall'da konserti bizdən hər bir insandan xayiş edəsəm edə bilər. Çünki Aygün Kazımovanın adı var orada. Bu iş o qədər rahat gedir ki, yəni ad olandı. Amma mən, maşallah, yenidir. Kərim, niyə məhz siz bir ara çox yaxın dostuydunuz? Bugün amma üç... Niyamla. Və aravızda Rəhim Rəhimli deyirsiniz. Mən sizə söz deyim də, yəni... Rəhim bir dənə belə bir figurdur ki, şeytan əmsə olub da, yəni. Ah! Şeytan əmsə olub. Deməyə deyilə. Yox, mən hələ də deyəcəm, qoy kim necə qəbul... Sən ağzını olur, yox, qoy mən hələ də deyim. Ya, əslində hələdir. Mən Aygün Kazımovaya söz vermişəm. Sadəcə, Aygün xanım dedi, cənim, xayiş edirəm o işin olmasın. Mən sadəcə söz verdim, dedim, baş üstə. Yaxşı, Niyam sənə ən yaxın dostun idi. Necə inandı Rəhimin sözünə və sənə düşman oldu bir ara? Yox, Niyam inanmadı. Qan salacaq indi burada. Niyam inanmadı. Yox, mən axı danışmışam onları. Niyam inanmadı. Sadəcə, o insan olaraq Niyama başqa şey çatdırırdı məndən. Mənə isə Niyamla tam başqa bir fərqli şey çatdırırdı. Amma əslində hər bir şeyi qurub düzüb qoşan özü idi. Gəlin sujetə baxaq, Niyam görək mənə nə dedi. Gəlin o sujeti verək. Bodrumda Niyam bu barışıq haqqında nə dedi? Çox biznes nümayəndələri var. Məsəl üçün, bildiyimə görə Kərimlə də küsdüydüm bir ara, barışdın. Bilirsən necə, sənə qurban. Deyir, Allah keçəndirsə mən kiməm, məni də Allah yaradı. Bu insan, özü bilirsən, mən açıq danışıram, özünə də demişəm. Yəni, mən heç vaxtı çıxıb efirdə görmüşsünüz ki, kimlə birinci mən başlayayım, agresiv kiməsə. Yəni, o gəldi ki, dedi ki, mənim, bax, Niyan, mən sənə deyirəm. Ətrafımda, dörd tərəfimdə elə bir adamlar vardı, adlarını çəkmirəm, çünki mənim lap yaxınlarım olub olar. Onlar bu səviyyə gətirdilər, çıxartdılar ki, Kərim belə bir sözlər desin, belə bir... Yəni, onlar vasitəçi oldu. Dedi ki, bağışla, mən sənə xatiri çox istəyirəm. Əslində, üzr istəmək bir böyüklükdir məncə, amma məncə... Kərim 15 yaşında, 14 yaşında uşaq deyir ki, onu durub allatsınlar. Yəni, insan özü də fikirləşməlidir, hansı dostu ilə. Elə bu sözü də dedim. Yəni, bugün... Dedim, çünki mən həmişə efirə çıxanda bunu deyəcəm. Deyirəm,
Dedim efirə çıxanda sənin yoldaşı, mən həmişə demişəm ki, onun yoldaşı kimi, Samirin yoldaşı kimi adamın yoldaşı olsun, ailəsi olsun. Dedim sən fikirləşmədin ki, sən mənə nəsə söz deyəndə sənin yoldaşı mənə niyam qaqaş deyir telefonda. Bir irad bildirdim sənə, sən demə əvvəl eləydim. Hindi elə döyürəm. Hindi necəyəm? Hindi mənə kimsə nəsə deyirsə, deyirəm ona götür mənim yanımda zəng vur. Mən qulağımla eşidim ki, bu sən onu deyibsə sonra bəli. Daha 39 yaşım var, olmalıyam da. Amma biz 4 ildir, 4, artıq 4-cü ildir ki, bizim Niyamla aramızı inciliyi var. Bu bəli. 4 il bundan qabaq olan bir şeydir. Amma barışsız, deməli dostluğumuz ömür möhkəm idi ki. Əla. Allah şeytana lənət eləsin. Amin. Baxın, mənim heç kəsdən keçəcəyim yox, bəli, asılacağım yox, özüm bilirsən. Bəli. Mən heç vaxt heç kəsə görə, neyəsə görə yığmamışam, yığmaram da. Mənim elə bir xasiyyətim yoxdur. Mənim sənətim var, mənim figur kimi bu show biznesdə adım var, sanım var, mənim sözümün kəsəri var. Mən sözü düzü deyən adamım. Kimsə incirsə məndən özü bilər, Allah canı sağ eləsin. Amma yəndirəm, mən xanım Kazımovaya söz vermişəm. Bugün o insan haqqında danışmaq istəmirəm. Bir insan ki, mənim üçün önəmsizdir, mən o haqqında danışa bilmərəm. Və danışıb onun haqqında ha. Bir o insan bir söz nədir? Bir dənə yapışqandır. Bugün sənə yapışdı, sabah Kazımovaya, Büsün Röyəyə, sabah Niyama, altdakı gün Kərimə. Kimlə necə bacardı da bir iş görsünlər. Sadəcə demək istəmirəm, üçüm doludur, amma demirəm. Yaxşı, onda inşallah... Bağışladım onu sadəcə bu Ramazan ayına. Mən yox, nə edim istəyirəm? Mən elə gəlir, zaman hər şeyi özü yerinə qoyacaq və siz zaman doğrudan da bir gün... Zaman zaten qoyur, Tolik, bax, zaman zaten qoyur. Zaman elə gətirir, çıxart ki, insan tək qalıb bir qırağda. Yəni, nə qədər torba qazımaq olar? Nə qədər bir-bir insan... Axı, sizin oyla janrlarımız da eyni deyil. Yox, janr məclisdə... əlaqəsi deyil, bax, yığırdı məni. Ay, döşdüm, necəsən, hardasən, ha? Gəl bizə. Gəlirdi, baxın, mənə tam başqa bir, elə bir söhbətlər danışırdı ki, mən də əkizlər biləcəm, mənim aqresiyamının sən xəbərim var ki, dəli dolu bir şeyəm. Mən də deyirdim, ha, necə yani, bula bir, əgər bu bir yerdədirlərsə, Niyamla dostlarsa falan, deməli bu söhbətlər düzdür. Bəli. Amma sən axı Niyama da inanır, dostundur sən, yığıb deyə bilərdin ki, ay Niyam. Amma biz, Niyam da biraz agresivdir, əsəbidir, başa düşürsən. Mən Nazənin xanımdan küsmüşdüm, açığın deyim sizə. Mən Kazım müəllim gilə bəlkə maraqlı olmasa deyim, mən Nazənin xanımdan incimişdim. Çünki mən onu o qədər xətrini çox istəyirəm ki, onun yoldaşının xətrini çox istəyirəm, onun evində olmuşam mən, oğlunu tanıyıram, böyük oğlu. Amma Nazənin xanım girdi Nadirin səhifəsinə, Nadir mənimlə, mən Nasperi xanımın başına tac qoyduğum vaxtı, mənimlə Nadir başladı düşmançılıq aparmağa, amma altdan. Amma deyir, meşə bələdçisinə deyir, nə eşə lazım deyir. Yəni, Nadir mənə atır sözü, bunu da mən bilirəm. Adımı yazmır, amma hər şey mənə aiddir ki, tacı qoydu Nasperi xanımın başına mənim üçün ilhamı. Nasperi xanım girir o statusun altı, ürək qoyur, yazır ki, Nadir, sən nə deyirsənsə düz deyirsən. İnciyərsən, inciməzsən. Amma mən incidim. Yox, o status deyil də axı, ondan sonra başqa... Yox, o status idi. Vallahi, ona görə, yoxsa mən incidim və mən inciliyimi bildirdim, yığdım Nazənin xanıma, dedim ki, mən səndən küsürəm. Çıxartdım onu Instagramdan, bloka qoydum düzdür, sonra özüm təzdən ona dostluq göndərdim. Çünki hörmət qar, amma bildim ki, doğrudan da bilməyib. Bu günləri Kazım müəllim, bizdə bir şey var. Uşaq belə olsa elədiyimi gedib ondan üzr istəyərəm. Yox, üzr istəmək lazım deyil, amma dedi ki, mən bilmirəm də bunu da, oxumamışam, eləmişəm bunu. Yəni, mənim sənlə heç bir zaman o söhbətimiz ola bilməz. Toliklə mənim aramda biz illərdir biz salam veririk bir-birimizə. Yəni, bugün hamımız uşaq deyirik də, Kərim, hamı hər kəsin yaxşı yerində bir aybın da bilir, amma bunu açıb aşkar eləmək olmaz. Hər şey əla, amma. Yəni, insanlıq deyilən bir şey var. Bəli. İnsanlıq. Yəni, apar onu vır buna, bunu vır ona, hamını bir-birinə düşmən elə, amma hamını özündən aslı elə. Hamını vır bir-birinə, amma özündən aslı elə. Ortada özün figur kimi ona daşı, buna çatdır, buna ver, bunu götür, bunu al. Biz sən... Amma Rəhim biraz özünü göstərdi, görürüz de necə sülh məramlı, barışdırdı bir-iki nəfəri. Yəni ki... O, İngiliz bayrağıdır. Yeganə insandır ki, o İngiliz bayrağıdır. Bilinmir. Harəsir. Sadəcə, ay Allah, ağzım doğrudur. Onda sən gəlmirəsin, cərgilə, mən bir işin dostlar haqqında mütləq danışmalıyım. Gələnlər, Allah'a and olsun, gələnlər mənə deyir ki, Kərim, bax, sakit ha, Kərim, bax, danışma ya, Kərim, sakit ha. Sadəcə, yəni də deyirəm, Allah şeytənə lənət eləsin, mən bir dənə nəyə görə Niyamdan üzr istəyirəm. Bax, üzr istəyirəm nəyə görə. Qo, mən böyülüyüm, məndə qalsın. Mən bunu Niyama demişdim, amma sonra o dediyim sözlərdən xəcalət çəkdim maqazin proqramdan birində. O da yəni ki, ona görə oldu, obrusu. Şanımız sağ olsun, həyat davam edir. Mən ona görə o Niyamdan üzr istədim.
istəmək məcburundayam da. Ona görə ki, insanıq. Mən heç kəsin qəlbini sındıra bilmərəm. Mən balam böyür qabağımda. Allah saxlasın, balamı qorusun, balasını. Kərim, söhbəti qapataq. Qapataq bu söhbəti, mən sponsorlarımız haqqında danışdım. Alfa'dan bugün danışmışıq, verilişimizin baş sponsorudur. Verilişimizin xüsusi sponsorusu Kratos'da. Kratos biliriz ki, açılan gündən Bakı və Bakıya gələn turistlərin sevimli məkanı olub. Ailəvi restorandır. Həftənin şənbə günləri biliriz ki, möhtəşəm konsertlər olur. Türkiyə, Azərbaycan estradasının populyar simaları orada çıxış edirlər. Orada siz bundan əlavə ad günü, toy, nişan, xına, banketlərimiz də eləyə bilərsiniz. Çünki Azərbaycan və Avropa mətbəxinin ən əziz yeməklərini peşəkar aşbazlar tərəfindən hazırlanır və sizlərin ixtiyarına verilir ki, dadlı yeməklərdən yiyib möhtəşəm akustikaya sahib olan və dizaynına sahib olan məkanda xoş günlərimizi və şənbə bazar günləri istirahətimizi ailəvizlə bir yerdə keçirəsiniz. Əlaqə nömrəsi 055-206-0805 055-555-8080. Qaracadan danışmaq istəyirəm. Hər zaman xanımları və evini sevən xanımları düşünən Qaraca yenə də bahar fürsəti kampaniyasını davam elətdirir. İndi 2 nəfərlik yataq dəsti və 2 nəfərlik yataq ölçüsü və 2 nəfərlik pikə dəsti ayda cəmi 24 manat 90 qəpik olmaqla 12 aylıq faizsiz kreditlə və üstəlik seçilmiş mallara düz 30%-ə qədər endirimlər var. Qaraca paylaşacağımız elə çox şey var. Dulce Şahin haqqında danışmaq istəyirəm. Dulce Şahin bilirsiniz ki, xanımların, bəylərin hər zaman saçları, dırnaqları və dərisi həssas mövzudur. Üçünün də eyni vaxtı qorumaq mümkün deyildi. Ta o günə ki, Dulce Şahin gəldi və bizim imdadımıza çatdı. Məsəl üçün, mən bütün günü kepka qoyuram, saçlarım nəfəs almır. Ona görə gündə bir kapsula Dulce Şahini içirəm və bilirəm ki, dırnaqlarım da möhkəm olacaq, saçım da parlaq, canlı olacaq və dərimdə də heç bir problem olmayacaq. Çünki tərkibində zəngin biotin, vitamin kompleksi sayəsində saçlarımız parlaq, dırnaqlarımız möhkəm, dərimiz isə daha canlı olacaq. Ətraflı məlumat almaq üçün 012-929 nömrəsinə zəng vurun. Ətraflı məlumat alın, çatdırılma pulsuzdur. Bütün apteklərdən də məlumat ala bilərsiniz. Dulce Şahin ilə həyatınızı şirin yaşayın. 3 Deluxe saç boyalarından danışmaq istəyirəm. Xanımlar hər zaman öz saçlarının qeydinə qalır. Ona görə də 3 Deluxe çox funksiyalı saç boyaları. 3D texnologiyası ilə saçların daha sıx olması və rənglərin daha rahat fərqlənməsinə görə qeyri-adi parlaqlığa səbəb olur. 3D texnologiyası ilə hazırlanmış 3 Deluxe saç boyaları uzun müddətli qalıcılığa yanaşı daha böyük həcm və parlaqlıq yaradacaq. Eyni zamanda tərkibində arqanoil olduğu üçün saçlarınızı 100% qoruyacaq. Bütün marketlərdən və gözəllik salonlarından əldə edə bilərsiniz. VIP Eko-dan danışmaq istəyirəm. Elnura xanım Mustafayevanı hər kəs tanıyır. Bilirsiniz ki, Elnura xanım 8 ayda 250-dən çox ailənin sevincinə səbəb olub. 7 ildir süni mayalanma üzrə mütəxəssis həkim olaraq çalışan Elnura xanım Mustafayeva neçə ailələrə övlad bəxş edib. Öncə Allah, sonra da Elnura xanımın sayəsində ki, 7 ildir bu tibbi sayədə nailiyyətlərə uğur imza atıb, hər kəs onun yanına gelir. Gələn həftə Elnura xanım bizim qonağımız olacaq inşallah və dediyimiz kimi o bir ailə vardı ki, 19 ildir evlad sahibi ola bilmirdi, onları təmənnasız. Mən xahiş elədim Noruz bayramında Elnura xanımda təmənnasız onlara kömək oldu. İnşallah onların da evindən körpə səsi gəlir. Əlaqə nömrəsi 055-839-88-44. Aspol'dan danışmaq istəyirəm. Yerli istehsalımız olan Aspol markası altında ən müxtəlif keramik yapışdırıcılar, fasadlaşları yapışdırıcıları, aralıq doldurma məhsulları, izolyasiya məhsulları, sement və gips əsaslı məhsullar, hovuz üçün keramika yapışdırıcıları, şpaklovkalar və bir çox məhsullar istehsal olunur. Həmin məhsullar ən müasir standartlara cavab verir. Artıq Aspol keramika yapışdırıcı kisələrinin içində bol-bol danışıq dəqiqələri var. Sizin evinizi, ofisinizi, bağınızı təmir edən ustalar o bol-bol danışıq dəqiqələrini telefonlarına yükləyib sizinlə bol-bol danışsınlar ki, evdə təmir necə gedir, ev işdə təmir necə gedir, rahat ola bilərsiniz. Patrondan danışmaq istəyirəm. Patron mənim sevdiyim tumlardır. Çünki gözəl tərtərimizdə fabrikası var və 4D texnologiyası ilə ərsəyə gələn dəniz duzu dadlı, qabığı duzlanmadan, ləpənin birbaşa özünün duzlanması ilə ərsəyə gələn bu 4D patron tumları çox dadlıdırlar və onların bilirik ki, təmizlənmiş tumları var, hər cürə çeşidləri var. Hətta biz evdə, indi yay ayları gəlir, bağlarda oturub bizim Dalga TV-də gedən vizyona girən öz doğma dilimizdə, Azərbaycanımızın dilində olan filmlərə baxarkən də patron tumlarını çıtlayacaq. Xaricdə yaşayırsınızsə fikir eləməyin. 3w.dalga.az rəsmi sayfəmizə girirsiniz. Orada bütün filmlərin cədvəli var, onlara da baxırsınız. Bütün filmlərə də baxa bilərsiniz orada. Və orada şərh bölməsi də var. Mütləq də ki, şərhlərinizi yazın ki, bilək ki, Dalga TV-nin rəhbərliyi bilsin ki, siz hansı filmləri və ya nələri görmək istəyirsiniz. Bax belə, deməli,
mən bir anonsu nəzərə çatdırmaq istəyirəm. Gənclər deməli, ağır xəstəlikdən əziyyət çəkən Tural Hacıyev üçün xeyriyyə aksiyasına start verilib. Aksiyada bir qrup gənclər tərəfindən yaradılmış köməyə ehtiyacı olan insanlara xeyirxah insanların birgə platforması elan olunub. Deməli, Azərbaycan Tələbə Gənclər Təşkilatı İttifaqı tərəfindən başlanıb. 31 yaşlı Tural Hacıyev hepatit B virusu diaqnozundan əziyyət çəkir. Ailəsinin maddi imkan, vəziyyəti ağır olduğuna görə yəni kömək edə bilmirlər. Ona görə də mayın 24-ü yəni bugün Elektra Evans Hall-da məşhurların iştirakı ilə nəfəs festivalı keçiriləcək. Aparıcılığı Murad Arif və Elnarə Xəlilov edəcək. Gecədə Ramil Nabran, Samir Allahverdi, Ayaz Babayev, Nura Suri, Kazım Can, Simon Əsirova, Aysel Əlizadə, Emil Bədəlov və başqaları da iştirak edəcək. Mən özüm də axşam orada olacaqım. Siz də bütün kassalardan və Asan Xidmət Mərkəzindən 20 manata bileti əldə edin ki, bizim dostumuza kömək olaq Turala. Ətraflı məlumat almaq üçün 070-288-36-66. Bu Ramazan ayında gəlin əlbir olaq kömək edək ki, Allah da oruclarımızı qəbul eləsin və dostumuza da kömək olaq. Reklamlardan sonra buradayıq.
Ay dəli olsun səni istəməyənlər, gəl otur burada. Yəndi ürəyim boşdur, hava kimiyəm. Bu mahnının bizim musiqisini deyim. Ruslan Səfəroğlu sözləri Visar İbrahimov. Ruslan salamlayırıq, doğrudan da gözəl mahnılar yazır. Amma bilirsən ki, sənin də ürəyin boş olsa, amma bizim ata ocağının ürəyi o qədər doludur ki, gündə cərəyən edən seriallarda o qədər marağa səbəbdir ki, mən istəyirəm, bilirsən, Kəsim Məndimin obrazınızdan deyəcəm. Nuray, nə, bax, nə gözlənilir? Bax, çünki indi səhəti ilə bağlı problemlər var, çoxsun deyə bilməzsən, amma nə deyə bilərsiniz tamaşaçılara, nə gözləsinlər bu qarşıda gələn seriallardan? Bax, misal üçün, Nuray obrazı... Bu xarakterdə öz mənafeyini güdən, nə olursa olsun öz xeyrinə hər şey cərəyən eləməlidir. Amma çox maraqlı bir xətt yaratdılar. Nuray sevginlə sağalmağa başlayır. Yəni, bir qadın sevginlə mənfi auradan çıxa bilərmiş. Bunu göstərməyə çalışırıq. Nuray Rəvan obrazına vurulur və çalışır ki, sevgisinə... Rəvan da bizim elə Xəzərimizin aparıcılarından biridir. Elgün salamlayıram burada. Heç ona yaraşmır o obraz məncə. Özünü sıxır orada. Biz Elgünlə həm məktəbdə bərabər oxumuşuq, həm universitetdə bərabər oxumuşuq. Ona görə doğmalaşma var. Düzdür, kollektivdə hamımız o qədər ailə kimi yaxınıq. Evdən çox biz setdə oluruq. Yəni ki, buna görə də artıq biz bacı, qardaş, nə bilim, valideyn sevgisi göstəririk bir-birimizə. Yəni, Kazım müəllim bizim axsaqqalımız. Həmidə xanım Ömərov orada, bir də ki, bizim atamız. Qurban İsmailov, çox sevdən. Bəli, Qurban müəllimi salamdırıq. Hara gedir Zaur? Zaur? Elçin də, indi Elçin, yəni obrazda Elçindir. Deyir, mən gedirəm xaricdə oxumağa. Hara gedir? Gedəcək. Hə, ehtimal var, növbəti mövsüm, yəni mövsüm tətindən çıxıb sonra geri qayıtmağımız gözlənilir. Bu dərinliyi mənim danışmaq ixtiyarım yoxdur, bu senaristin ixtiyarına düşər. Bu xanım var, adım bilmirəm, o biri var, sinqasışqı səhərə kimi, satır elə paltar, satır gəzir, istəyir, hə, o nə olur, o elə qəribə, o həyatda deyilərdi, yoxsa? Yox, çox mərt qızdır, mən onu hər zaman deyiləm. Yox, mərtliyinə söhbətim ola bilməz, amma biraz o obrazda, həyatda deyilərdi, yoxsa? Həssasdır, biraz tez reaksiya verər, nə bilim, bilmirəm, əkizlər bir üçün, yoxsa? Aa, bilmirəm, sataşmıyım biz. O da əkizlər bir üçün. Amma sözün üzünü deyər, nə bilim. Əslində, müsailənin o xətti çox maraqlıdır ki, misal üçün, evdən çıxır. Evdən çıxsa xətt, misal üçün, onun xətti azala bilər. Amma yox, başqa bir tərəfdən... Bizim bəzi görməmiş müğənilərə oxşayır müsailə orada. Bəzəlindir, təzədən. Amma çox gözəl pozitiv bir obrazı var. Kazım müəllim, setdə sizi ən çox əsəbləşdirən nədir? Amma səmimi. Yəni ki... Necə deyim, ailə kimi nə əsəbləşdirə bilərsiniz setdə? Misal üçün, nəyin? Kadr arxasıda, yəni tamaşaçılar onu görmür, amma siz burada onu bizə gizlincə deyin. Yox, bilirsiniz, mənim qardaşım, setdə yəni elə şeylər var ki, bu nə əsəbləşirik, nə seviniriksə, bu ancaq setin daxilində qalır. Mən onu kənara çıxarda bilmirəm. Bəs oğlun dəlliyi eləyəndə gülmək tutursan, obrazın. O ki, qaldı ilə söhbət ora gətirirdim ki, yəni sosial söhbəkəni oxuyanda tamaşaçıların çoxsunun da haqlı sualları var ki, orada yazır ki, mehman, yaxşı oldu sənə, bax oğluva, qızıva inanmadın. Amma tamaşaçılardan, hər kəsdən çox-çox xahiş edirəm ki, istər bizim bu Ata Ocağı serialında, bu Ata Ocağı sadəcə olaraq bir çəkildiyimizə görə deyil, sizin də Ata Ocağınız var. Sizin də ata ocağınız var. Sizin də. Mənim qaraçıqda da ata ocağı. Hər birimizin. Bu ata ocağı ümumi birdir. Və ata ocağında təbii ki, çox tamaşaçılar yəni öz iradlarını bildirirlər. Mən xahiş edirəm bütün tamaşaçılardan. Tamaşaçının rəyi, yazdığı sözlər həmişə, hər vaxt bizim üçün, mənim üçün də doğmadır. Mənim sənət yoldaşım, tərəf müqabiliyim, Şahanə xanım üçün də. Bu Ata Ocağı serialında çəkilən bütün kollektivin hər biri üçün bizim üçün çox lazımdır və vacibdir. Amma bir şey yadda saxlamaq lazımdır ki, o ifaçıların hər biri özləri deyirlər. O obrazdır. Obrazı söhmək olmaz. Çünki obrazı ifa eləyən o sənətkardır, o aktrisadır, o aktyordur. Təhqir eləmək olmaz. Başa düşürəm, yəni tamaşaçının emosiyasıdır, əsəblərin cilovlaya bilməyib. Mən hər dəfə şəhərdə də, küçədə də, o gün bir xəstəxanaya getmişik, bir yaxın adamın yanına, həkim deyir ki, siz bəs iflic deyildiniz. İcraf olsun. Hə, obrazdır. Bəs ayaq üstəsi, dedim ki, xanım, vacibdir ki, mən həyatda da iflic olum.
Yəni bu sadəcə olaraq yəni də tamaşaçılara Kazım müəllim onu deyirsiz. Bəs mən iki dəfə sizin rejissorunuz Allah ona can sağlığı versin. Mənə qısa rol verdi. Birində bəd xəbər gəlib yanıma İkincisində də o xəbər. Rəşid gəlib yanıma. Rəşidə deyirəm ki, Rəşid sənə deyirlər ki, sən sonsuzsan, heç vaxt atı olmayasın. Cəmaat mənə Instagramda yazıb, ömrü billah bəd xəbər oldum. Burada da filmdə deyə mənə çəkdilər ki, sonra da Rəşid gəlib piyandı ikincidə. Öz yoldaşına sevgisini deyir, onun sənə verilişin olsun da deyir, kim istəyir, girir, çıxır. Başa düşmürlər ki, bəzi insanlar kinonun içinə giriblər. Amma bir söz deyim, üzr istəyir, o sizin uğurunuzdur. O rolu necə siz yaratmış, çünki reaksiyanı görürsünüz insanlar necə saçlayarsın, verir. Saçlayarsın, həyatda belə gəlin olsa. Nuray, özün özünə baxanda o aqressiyanı hiss, amma aktor üçün bu mütləqdir ki, olmalıdır. Yəni, o obraz o vaxtı gidə bilməlisən. Bu da rejissorun və komandanın uğurudur ki, elə aktorlar seçiblər ki, hamı öz rolunu elə icra edir, çox maraqlıdır. Mən ora gətirib çatdırmaq istəyirdim. Sağ olsun Valeh Məlliyin baş senarist və onun bütün yazar qələm qrupu. Yazır. Allah canına sağlıq versin. Sağ olsun bizim quruluş rejissorumuz Rüfət Şahbazov, rejissorumuz Vüsal Məllim. Səhnədə, epizodda lazım olan hər bir xırda detalları Rüfət qardaşımız, yəni aktyorlardan xahiş edir ki, bunu lazımdır almaq, bunu eləmək lazımdır ki, bu datlı olsun, duzlu olsun. Nə qədər datlı olsa, nə qədər əsəbi olsa, bir o qədər baxılacaq. Mənim oğlumla, qızımla bağlı İratlar deyirlər. Yəni, oğlumu oynayan Çingizi və Ofeliya ilə bağlı İratlar deyirlər ki, bax, mehman, sənə oğlun qızın deyirdi. 166-cı seriyada o... Evdən qollayırsınız ya onları. Evlatlar ki, gəlir ki, atanın ki, başına yığışırlar o. At artıq iflis vəziyyətləri. Yə, mən ondan qabaq baxdım, sonra keçdim. Çoxsu sual edir ki, indi sizə başa düşürsünüz. Əlbəttə, bir aktor kimi özümlə baxanda deyirəm ki, bəli. Təbii ki, mehman özü də anlayır, başa düşür ki, evlatları onun yəni doğmalarıdır. Ən çətin məqamda övladları onun yanındadır. Amma həyatda da belə şeylər vardır. Nazənin xanım Kərim, ata bir cavan qıza aşiq olur, yəni yoldaşı yoxdur və evladlarına imtina edir. Bu olan bir şeydir, yəni biz uydurmamışıq bunu. Belə şeylər var. Amma siz orada evladlarımızı qolladınız ha evdən. Mən o film, ora baxdım mən. Mən o qədər pis oldum orada. Mən deyim, 100% bu ailələrdə olandı, kimsə baxıb indi özünü gözünün qabağına gətirib ağlayıb ki, mənim də başıma bu gəlib. Çünki çox evladlar yalancı sevgilərin qurbanı olublar. Yəni, atalarının gözündən düşüblər. Siz də nə yaxşı ki, bunları göstərib, hindiki cavan nəslə göstərirsiniz ki, inanmayın, pul doğrudan lazımdır yaşamaq üçün. Amma bu xanımlar doğrudan sizə aid deyir, indi siz aktrisasınız. Amma o qədər bizim müğənnilər də vardı, cavan qızlardı, ailələr dağıdırlar. Ailəni dağıdırlar, bir növrəsi olan ailəni dağıdırlar. Bax, insanlar da sizə baxır... Tanıyıram mən eləsinlərini, elə tanıyıram. Mən adlar deyərəm, prosto demirəm ki, mən tanıyıram ki, kişiyə deyir ki, boşa ye arvadıvı deyir, ay başıva dönüm, ev verib ona. Maşını var, düz deyir, o heç vaxt tuzdurmayacaq, oxuyur, mazol edir gözümüzü. Hər yerdə var, bildiyin kimi, amma bu heç vaxt ulduz olub özü pul qazanmayacaq. Hindi də kişinin bugün sabah bir il, iki ildən sonra evladın toy olmalıdır, qız. Onu evladı yaşlatdı ilə bildi. Amma məcbur edir ki, onu boşan, boşan. Kişi də elə bir qalıb o belə, necə deyərlər, kletkanın, qəfəsinin içində çıxılmaz vəziyyətdə. Mən yenə də qalıb. Siz də? Yəni, sadəcə olaraq, həmin o kişi də bu qadının dediyinə gedir. Gedir. Siz də onu obrazda göstərirsiniz. Əgər gedirsə, demək o kişinin həvəsi var. Həvəsi var, Kərim deyir, düz deyir onda. O kişinin deməyili var ki, o qızın dediyinə gedir. Əgər o kişi qadının dediyinə gedirsə, demək o kişini allatmırlar. Kişinin özünün həvəsi var, allanmağa. Allah təala heç birimizi bu yolda ailəmizlə sınağa çəkməsin. Və nə yaxşı ki, doğrudan da bizim Xəzərimizdə belə, istər imtihan serialı olsun, istəyir ata ocağı olsun. Yəni, ibrətamiz seriallarda oturub hamısımız baxırıq, evlatlarımız da qoyub baxsınlar. Çünki onlar bəzi şeyləri hindi görürlər. Hərdən siz bilmirsiniz, Kərim bilir, Nazərin xan bilir, siz baxmırsınız, baxınız olmur. 20 il bundan qabaq hansısa bir verilişdə bir qırğın olur, hindində onu paylaşırlar, ajataj yaranır ki, amma bu olub keçib üzə. Kərim, ona görə də biz gerək olduq, sən bayaq deyəcək ki, mən bu show biznesdə bir figuram və mənim sözümün kəsəri var.
Amma sən sözünün kəsərini də gerək o qədər bərk saxlayasan ki, çünki bu günləri bir damcı zəif yerimi bilsələr, tək sənin yoxa, mənim də, Nazənin xanım. O dəqiqə başlayıcı ilə o nöqtədən vurmağa. Mən ona görə, Tolik, sən məni tanıyırsan, mən neçə illərdir bu səhnədəyəm. Neçə illərdir külünc vururam bu səhnədə. Bəli. Və neçə illərdə vurulmuşam, sən də olub sözlərə getmirsən, kimlərinsə sözlərinə. Mən səni məhkəməyə qədər getmirsən, sonra barışdıq səni, bəli. Mən gəldim Kərimdən, o vaxt üzr istədim, barışdıq. İndi bir-birimizi məsələn başa düşürük, hər şey yolundadır. Ona görə gəlir həyatda... Mən çox üzr istəyirəm, Kərim, səndən böyüyəm. Tolik, mən son zamanlar belə düşündüm ki, insanlar, o görsən sənə sataşır, nahaqdır, heç nədən istəyir, özü günahkar ola ola, sənin üstüvə gəlir, elə bilir, həyatsızlıqla nəsə eləyə biləcək. Bu insanlara, abrına qısılan adam susduqca, abrından susur. Bu elə bilir ki, o çəkinir. Kərim də oddur ya, məndən bir şey. Natıvanla Kərimin davasında Kərim bir addım da dala vermədi. Dedi, ölünəcə getdi. Sonra ikisi də bir məxrəcə gəldilər, barışdılar. Yəni, ikisinin də bir-birinin yanında diləsi sözləri var deyə. Baxın, davı edən insan mütləqdir ki, qarşıdakını bir söz deyə biləcək var ki, orada nöqtə olur. Mən sənə bir dənə söz deyim. Yadva gəlir, mən sənə danışanda dedim ki, mən yığdım Natıvana. Bəli. Natıvana yığdım, Natıvan salam. Mən böyülü yenə delədim. Baxmayaraq, biz 4 il idi, onun dediyinə görə, ya 5 il idi, biz küsülü idi. Mən 2 il bilirdim onu. O insan belə elə deyə, adboy verdim mənim üstümə. Amma bu adboydan sonra, yəni mən böyülümü elədim. Valla, mən Natıvanla heç bir problemim yoxdur. Amma mən özümdə borc bildiyim, nəyə borc bildiyim? Mənə heç kimə borcum yoxdur. Allahdan, atamdan, anamdan başqa. Bir də bu işlədiyim kanalı ki, bura hər gün səhər gəlməliyəm verilişimə. Axşamaca oturub gedməliyəm ki, maaş alıram burada. Mən Natıvanın prodüsteri ikna dostu var, Ziya. Onun fanatı. İkna elədi Bodrumda onda ki, təbrik göndər, təbrik göndər, təbrik göndər, göndərdim. Səhifəmdə də o təbriki paylaşdım. Natıvan o təbriki hamının səhifəsinə girib çox sağ ol yazdı. Mənim səhifəmə yazmadı. Düzdə ad gündə çağırsaydı da mən Bodrumda da gələ bilməyəcəkdim. Amma mənə yazmadı. Valla, mən bugünkü günü heç kimdən umacağım yoxdur. Nə onların çox sağ oluna, nə sağ oluna. Bu günləri hamıya, bu feriliş hamıya qurbandı. Mən başqa aparıcılar kimi, mən filan kəsindən danışmıram, gəlməsin efirə, belə bir şey yoxdur. Bu mənim işimdir. Mənim bura atamın evi deyil ki, mən kim istərim, bıraxmayayım, kim istərim, bıraxmayayım. Amma nə bilim, Natıvan, yenə də bəlkə qulağıma kimsə nəsə doldurub deyiblərsə, o da özlərinin işidir. Allah canını sağ eləsin. Amma Nazənin xanım, görürsünüz də, yəni istər-istəməz bugün can-can deyən, baba Kərim dediyi sözü, Natıvan mərtdi, mənə zəng vurub eləməmişdi. Amma Kərim deyir ki, mən vurmuşdum, danışmışdım. Bəli. Bax, indi ona görə də qalmışıq belə. Kəzim məlim, əsas odur ki, Allah Teala bizi həyatda ən yaxın olan insanlarımızla sınağa çəkməsin, bizim əzizlərimizlə. Bütün umu küsülərdir, yəni incirlikdir, münasibətlərin soyumağın hər birinin yolu var. Hər birini həll eləmək olur. Sadəcə olaraq o insanlarla oturub üz-üzə olmuş bir hadisəni elə bir ki, olmuyub, və hər biri şeyi sıfırdan başlamaq kimi tam səmimi, hörmət, ehtiramla, imanla, mərhəmətlə hər bir şeyi, həyatı da, yaşayışı da, dolanışı da, işi də, dostluğu da, hər bir şeyi bu yolla həll eləmək olar. Allah eləsin ki, gələcək seriyalarda. Sədir. Qarşıdakı seriyalarda sizi görüb, bilmirəm, indi olacaq ya yox, hörmətli rejissor, üzr istəyirəm. Prosto mənim bu fikir ki, ailəvizlə bir yerdə uşaqlar da dayı xanımı qəbul eləsinlər axır ki, dayı olsun da o kuma deyirlər də, kuma, türklər deyirlər, o kuma olsun. Amma bilmirəm. Əcdaha kimi musiqiçilər oturub, buradayım. Əcdaha kimi musiqiçilər. Nə istəyirsən, canlı oxumaq istəyirsən? Canlı oxumaq istəyirik. İstəyirik, onda qəbul edirik. Son ifavuz canlı olacaq. İnşallah. Onda sənə mahnını verməyəcəm, canlı oxuyacaq. Ya? Onda qəbaskıya belə, onda vaxtımız o qədər, yox. Onda sən mahnını, gəlin belə edirik. Buradan sənə deyirəm. Ürəyin necə istəyirəm? Bir dəqiq, yox. Buradan sənə deyirəm. Can. Gələn həftənin bu həftə yox. Gələn həftənin üçüncü günü sən öz ansamblundan gəlirsən, Nazənin xanım da öz ansamblundan. Bizdə yarışma deyir, bizdə duel, dostluq deyir. Gəlirsiniz, buradan elan edirəm, gələn həftənin üçüncü günü qonağımız Kərim və ansambli, Nazənin xanımdır. Onun ansamblundan canlı ifaları olacaq burada. Amma Kərim, sənin 5 sualın var, gəlsin. Sualdan qaçamazsın. Qaçamam ya. Buyur. Bir. Bir. Bəli. Soruşsun nömrə bir kimdir, deyici özüm. Nömrə bir elə özüm mənim. Kərim mahnı seçərkən ilk nəyə üstünlük verir? İlk növbədə musiqi mənim üçün önəmlidir.
Məsələn, insanlar var ki, onun üçün söz birinci önəmlidir. Mənim üçün birinci musiqi, qarmoniya önəmlidir. Mənim qarmoniya ürəyim. Bu sual mənə qani eləmədi, mən sənə sual verməyəm, orada belə şey çıxır. Kərim kimi bağışlamaz bugün? Yəni, heç vaxt bağışlamaz. Heç vaxt, ad çəkməm. Çəksin, mən bilirəm kimi deyəcəksin, ad çəkməm. Ha, bağışlamaram. Bir dənə onu. Yo, bir aparıcı var onu. Onda aparıcının adını denən. Deyim. Aparıcı deyil, amma onun adını demə, mən bildiyim. O iki insan Elbir oldular, bir Elbir olub, bir ay, bir şiir ilə ovladılar dovşanı. Mən də o dovşanıydım, düşdüm olan əlinə. Düzdür, istəməzdim. Aparıcının adını deyirəm, çünki bilsin niyə? Aparıcının adını deyəcəm, mənim qorxacağım yox, çəkəcəyim yoxdur. Ahirətdə üç insana halallıq verməyəcəm. Yaxı, əlim yaxalarında olacaq. Biri də Elçin Əli bəylidir. Vay, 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 vay. Mahnı ilə bitirək. Bu veriliş sabah qonağımız Rəqsanədir, öz dostlarının olacaq və ad gününü bizim efirimizdə davam edəcək. Sizlərə təşəkkürümü bildirirəm ki, gəldiniz. Kərim, səndən bir mahnı alaq. Buyur. Bəlkə gündədir, bunları boş ver, oyna stresini sən.